Gel Sakine, gel. O hele şahit işte mənim odunda mənim bir dönem idi. Əgər özündə döyüldüsə niyə deyirdi burada mənim necə gözəl xatirələrim var? Burada mənim uşaqlıq xatirələrim var. Bəli. Ay kızım kim bir daha? İcazə verin, siz gəlin oturun yerinizdə. Ay Arifə xanım. Ay bacı gəl otur da. Gəl. Gəl Səkinə, gəl keç otur. Doktorun yanında otur. Mənim diri diri öldürürsən, ay kızım. Mənim diri diri basırırsan, xəbərim var. Diri diri cəhənnəmdə yandırırsan məni. Niyə qıza vicdan yükləyirsiniz ki? Bura mənim xatirələrim var, bura mənim neçə illik yaşadığım evdir. Atamdan ötürü çox darğımışam. Valla qızın haqqında belə yanlış bəzi düşüncələr düşündüyümə görə özümdə vicdan əzabı çəkdim. Mən də düşünürəm, atasının 7 evladına olmayan hissini bu qız bir evladına yaşayır. Atası 7 evladını atıb, amma bu qız bir evladını atıb. Valla cəmaatın qızını oturtmaq olmur. Evladına görə adam oturub, oturub, bayılı olmaq. Səkinə. Bəli. Qaynanan hanı? İşdən icazə vermədilər. Ona görə gələ bilmək. Bəli. Bəs qorxmadı ki, səni anan gil alıb aparacaq? Xeyr. Mən bugün sonuncu gündür. İmtina eləməyə gəlmişəm. İmtina? Bəli. Bəs o atana yazığın gəlmir? Xeyr. Ay xanım, sən... Onlar mənim ailəmi dağıdır. İmtina eləyəcəm. Ailəni dağıtmır. Deyir, ailəndə də qal, amma bizə də gəl, get. Onlar artistik eləyir. Aa, atan. Yaxşı tanıyam onlar. Bəli, ikisi də. Necə tanıyırsın? Ayağı tutulubsa, bura necə gəldi, xoşqədəm xanım? Maşınla gəldi. Xeyr, o nətər yeriyə bildi, o nətər yeriyə bildi. Maşın tutduq biz ona. Xeyr. Necə yəni xeyr? Onlar artisti elə, Allahın da olsun. Yəni yalandan ayağını elə eləyir, mikrofon. Bəli. Yalandan bu kişi axsıyır. A, qızım, ay ata, ay Mirqasım dayı, bir ayağa qal. Onu həkim yoxlayacaq, yalan necə deyə bilər? Abi, ay qızım, bu kişi yalan danışa bilər. Bir də icazə verin, lütfən icazə verin. Qızım, bir bax. Qızım, bu yalan danışa bilər. Ay cəmat, yalan danışa bilər. Xoşqədəm xanım, istəmirəm. Döldürəsiniz, mən istəmirəm. Yox, mən demirəm, amma sən bu yaşda atanı oturatacaq. Sən bu yaşda atanı milyonların qarşısında ki, o yalan danışır, artistik eləyir deyirsən. Budur artistik eləyən kişi. Onu biz gətirmişik. Səkinə, yəni qəti qərarındır. Mikrofon. Bəli. Ay qızım, sən əzbərləmisən bu sözləri. Qəti qərarımdır, bəli. Mənə işin başa salmayıbdır. Mənə işin başa salmayıb, 5 yaşım yoxdur mənim. Mənim 5 yaşım yoxdur. Səkinə, o yanındakı Radə xanım var, qızı ilə bağlı gəlib sürünür. Gör, bir adam var burada. Deyir, baba, o qadın hanı o şey, Elbrusun anasına bax. Elbrus o Fransada itən. Hanı qaynana, yoxdur burada. O ana gəlib oğlunu axtarır. Heç qızın umurunda da deyir, indi birazdan süjeti izləyəcək. Elbrusun uşaqlarının anasının umurunda da deyir, Elbrus haradadır. Bax, o qadını görürsən. Fəzlinin anasına bax orada, qızım, sənin anan deyir bu. Demir, ey ayrıl, deyir ki, orada da ol, mən də gəlim. İstəmirəm, mən onu istəyir, öldürəsiniz, mən istəmirəm. Neyinib, bu qadın sənə güllə atıbdır. İstəmirəm mən onu. Ay qız, bu qadın sənə neyinib, bir də biz də biləkdir. İstəmirəm, istəmirəm.
qəddar. Ay kızım, orada senin anan gedib özün. Bir de kısa bir anonsa keçek, hanımı çıxardaq çölə.